Salam əziz dostlar, bura Xaçmaz rayonu Yeni Həyat qəsəbəsində yerləşən Nazim İsayev adında tam orta məktəbdir. Yer gəlmişkən mən də bu məktəbdə təhsil almışam. Bu məktəbin məzunu olmuşam. Və çox gözəl bir təşəbbüslə qarşılaşdım burada. Deməli, ilk öncə gəlir Nazim İsayev. Hansı ki, bu məktəb Nazim İsayevin adını daşıyır. Ondan sonra yenə Həyat qəsəbəsinin şəhidləri gəlir. Əliyev, Bahadır, Əli oğlu, Nağıyev, Tahir, Nağı oğlu, Zəkəriyev, Ramazan. Əlilo, Bəxtiyar. Qasımov, İslam. Ağa Muradoğlu. Gəncəliyev, Kazım. Əzizullahlı. Manquliyev, Firdosi, Noyabroğlu. Hüseynov, Roman, Nərmanoğlu. Svanitsi, Məhəmməd, oğlu. Zero, Yusif, Mevlud oğlu. Coşqunov, Mustafa Əhmədcanoğlu, sinif yoldaşımın qardaşıdır. Mədinov, Rəşid, Nəzəroğlu, vətən müharibəsi şəhididir. Bilalov, Ramil, Kəmaloğlu. Vətən müharibəsi şəhididir. Allah şəhidlərinizi rəhmətləsin. Gördüyünüz kimi təmir işlər davam edir. Çox sağ olun, təşəkkür edirəm.